Improtex Motors şirkəti 25 illik yubileyini və ilk BMW XM avtomobilinin təqdimat gecəsini çox təntənəli şəkildə qeyd etdi. BMW avtomobillərinin Azərbaycanda rəsmi idxalçısı Improtex Motor şirkətidir. Şirkətin təqdim etdiyi avtomobilin üstünlükləri və dizaynı maraqla qarşılanıb. V8 benzin mühərriki və müstəsna güclü elektrik mühərrikindən ibarət plug-in hibrid sistemi avtomobili güclü dinamika ilə təmin edir. Avtomobilin yeni hazırlanmış N hibrid sürücü sistemi, ekstravagant dizayn və BMW XM daxilindəki mütərəqqi dəbdəbəli atmosferi, yüksək performansı avtomobildə idman fəaliyyəti vasitələrinin yeni üslubunu yaratmaq üçün yeni hədəflərə və bazar yol açacak. Qeyd edək ki, Improtex şirkətlər qrupunun tərkib hissələrindən biri Improtex Motors'dur. Əsas fəaliyyəti premium sinifli avtomobillərlə bağlı olan Improtex Motors 1998-ci ildə yaradılaraq, peşəkar və keyfiyyətli iş sayəsində ölkənin avtomobil bazarında ən etibarlı tərəfdaş adını qazanıb. Improtex Motor şirkəti BMW, Rolls-Royce Motor Car, BMW i, Mini və Yamaha motosikletlərinin rəsmi idxalçısıdır və qeyd edilən brendlərin yeni model sırasına Azərbaycan avtomobil bazarında layiqincə təqdim edir.